Salam hörmətli tədbir iştirakçıları. Biz bugün bura yığışmaqda məqsədimiz dahi şairimiz, sevimli şairimiz Nüsrət Kəsəmənlinin 75 illiyi münasibəti ilə tədbir keçirdirik. İndi bu tədbir haqqında bizim oxucumuz, fəal oxucumuz Rəsul Həsənov sizə məlumat verəcək. Salam əziz tədbir iştirakçıları. Bugün fürsətdən istifadə edib Nüsrət Kəsəmənli haqqında sizə məlumat vermək istəyirəm. Bildiyiniz kimi Nüsrət Kəsəmənli 75-ci il dönümü ilə bağlı tədbirimiz keçirilir. Nüsrət Kəsəmənli 1946-cı ildə Azərbaycan Respublikası Ağstafa rayonunda dünyaya gözünü açmışdır. Və uşaqlıq dövründən bədii ədəbiyyat və poeziyaya güclü şəkildə maraqlı olmuş və bu sahədə təhsilini davam etdirmişdir. 1966-cı ildə Azərbaycan Dövlət Universitetinin jurnalistika fakültəsinə daxil olmuş və orada təhsilini davam etdirmişdir. Universitetin 2-ci kursundan Bakı və Bakı qəzetlərində müxbir və ədəbi işçi kimi vəzifələrində çalışmış. Universiteti bitirdikdən sonra isə Azərbaycan Yazıçılar İttifaqında ədəbi məsləhətçi vəzifələrində çalışmışdır. O, 1960-cı illərin əvvəllərindən yaradıcılığında böyük dönüşlər etmiş və bir çox şeirlər yazmışdır. Onun 150 ədəd şeirinə nəğmələr bəstələnmişdir. Bunların ən çox Nüsrət Kəsəmənli sevgi aid şeirlərlə məşhurlaşmış və tanınmışdır. Bunlara misal olaraq daha nağılan inanmıram mən, biri vardı, biri yoxdur, sən unutsan kimi şeirləri misal göstərmək olar. Bundan əlavə Azərbaycanda demək, yazısı, jurnalistika, publistika dair çox böyük tövbələr vermişdir və yüksək vəzifələrdə çalışmışdır. Bunların misal olaraq Azərbaycan Yazıçılar İttifaqı Həmkarlar Komitəsinin sədri, publistika komitəsinin sədri vəzifələrində çalışmışdır. Çalışmışdır. 2003-cü ildə Təbriz, 2003-cü il 15 oktyabrda Təbriz şəhərində dünyaya gözlərini yummuşdur. Və bizim vəzifəmiz, borcumuz ondan ibarətdir ki, hal-hazırda onun yazdığı şeirləri səsləndirək, onu unutmağa heç vaxt imkan yaratmayaq və hər zaman bizim ədəbi şairimiz olaraq qəlblərimizi, ürəyimizi yaşamağına zəmin yaradaq. Hamımızı bildiririk. Çox sağ olun ki, bizə, bu gənclərə, bu uşaqlara Nüsrət Kəsəmənli və bir çox Azərbaycan şairlərini tanıdırsınız. Var olun. Daha sonra isə Nüsrət Kəsəmənliyə aid uşaqlarımızı yaxşı şeirlər səsləndirmək istəyirlər. Çox sağ olun. Amandır qəlbini belə sıxma gəl, bir körpü salmışam, sınmaz qorxma gəl, sən Allah üzümə elə baxma gəl, özün yıxılıbsan durala gözünüm. Uşaq deyilsən ki, yaşı söyəsən, naşı günlərini naşı söyəsən, daşa dəymədin ki, daşı söyəsən, özün yıxılıbsan ala gözünüm. De kimlər tərpətdi səni, amandır qəlbini belə sıxma gəl, bir körpü salmışam, sınmaz qorxma gəl, sən Allah üzümə elə baxma gəl, özün yıxılıbsan durala gözünüm. Uşaq deyilsən ki, yaşı söyəsən, naşı günlərini naşı söyəsən. Daşa dəymədin ki, daşı söyəsən. Özün yıxılıbsan ala gözlüm. De kimlər tərpətdi səni yerinə. Bundan sonrasını düşün dərindən. Müəllimin əl çatmaz zirvələrindən özün yıxılıbsan durala gözlüm. Əzizinəm Qarabağ, qara talih Qarabağ, cənnətə getsəm yenə yaddan çıxmaz Qarabağ. Qarabağım, qarbağım, yaşıl ümit yarbağım, oyaq gəzdim üstündə, yatsam sən ol yoranım.